Mən Cəlilabad rayon Cəfərxanlı kənd sakini Həşimov Əsədxan şəhid atası. Bakı şəhərinə gəlmişəm. Mən özümə kömək axtarıram. Mənə yardım eləsin, kimsə mənə köməklik eləsin. Problemləriniz nədir? Problemlərim çoxdur. Mənim birinci İqtisadiyyat Universitetin qutarmış ali təhsilli idmançı 3 dil bilən oğlum şəhid olub. Onun haqqında Cəlilabad rayon icra başçısı Namiq Zeynalov var idi. O, onun şəhidlik almasına çox maneçilik elədi ki, şəhidlik alsa onun valideynləri mənə problem yarada bilər. Ona görə şəhidlik statusu hələ də indiyə kimi də sürünür almamışıq. Mənim oğlum cəsur oğlan idi. Nə vaxt şəhid olur? 2019-cu ilin noyabrın 29-unda. Harada şəhid olur, harada? Qarabağda, Qarabağda xüsusi təyinatlıda idi. Bizim dəqiq məlumatımız yoxdur, necə şəhid olub, amma Ermənistan tərəfindən və Azərbaycanda bəzi qurumlar tərəfindən çəkilmişdi internetdə. Demişdi ki, Cəlilabad rayon Cəfərxanlı kənd sakini Həşimov Səbuhi güllələnmişik ermənilər tərəfindən. Güllələnib, belə bizə bu çatdı. Başqa da bizə imkan vermədilər oğlumuzla görüşməyə də, yaralı vaxtı, hospitalda olanda da heç bizə imkan vermədilər. Sonra da ki, oğlum 3 gün qalandan sonra gəlib evdə, 3 gündən sonra şəhid oldu. Belə bizə də heç kim, heç hökumət tərəfindən, heç qurum tərəfindən bizə bir köməklik, yardım, heçinə yaxın durmurlar. Sonra da ki, təkcə icra hakimiyyətində olan iş deyil, müdafiə nazirliyinə mi, başqa qurum? Bəli, bütün müdafiə nazirliyinə elə deyirlər, gözləyin, hər şey düzələcək, gözləyin, səbirli olun, gözləyin, səbirli olun, müdafiə nazirliyinə, hərbi prokurorluğa, respublika prokurorluğa, hamısı yalan danışdılar, yalan ifadələr verdilər bizə. Prezidentə yazılıb, nə qədər, hamısı məktublar, prezidentə yazılan məktublar, telegramalardır. Heç birisindən, yenə o biri qurumlardan azdır, məktub gəlirdi ki, səsinizi salın, sizə dinməyin, oturun xarabozda, belə sözlər gəlirdi. Amma prezidentdən heç bir məktub da gəlməyib ki, heç olmasa təsəlli tapasın ondan. Heç bir məktub gəlmədi ki, təsəlli tapaq ki, bizi prezident, bizim dediklərimizə, bizim səsimizə səs verdi cənab prezident. Cənab prezidentimizdən xahişimiz odur ki, mənim 5 baş heyvanlarımı da uğurlayıblər. Cənab nazirin qəbulunda olmuşam, vilayət Eyvazov. Hansı vaxt olub, hansı nazirin qəbulunda olub? Cənab nazir vilayət Eyvazovun qəbulunda olmuşam. Göstəriş verdi 10 günə vətəndaşa dəyən zərər ödənilsin. Ödəniş olmadı, nə də məni indiyə kimi də sürünürəm, malım da getdi, torpağımı da aldılar pullu adamlar, torpağımı satdılar, kənddə məmurlar satdılar başqasına. Sonra artizan quysu demişdim Əziz Əzizovun vaxtında, bunlar hamısı mənim problemlərimdir. Artizan quysu demişdi Əziz Əzizov bizdə icra başçısı olan vaxtdan, 3 il bundan, 4 il bundan qabaq. Artizan gəldi mənim adıma, artizanı satdılar, yedilər, 3 dəfə gəlib üçündə də satıblar. Başçı da mənə, təzə başçı gəlib, Rafiq, adı nə idi onu, Rafiq mən? Rafiq Cəlilovun qəbuluna getdim. Rafiq Cəlilov mənə dedi, get hələ bizim problemimiz çoxdur, sizin işinizə baxa bilmərik. Bizim problemimizi bəs kim əl eləyəcək, cənab prezident? Və biz neyiniyək indi? Sizdən bir dənə xahişim odur ki, məni, ailəmi, Azərbaycan vətəndaşlığından, siləsiz haif mənim bu gözəl Azərbaycanıma, bundan uzaqlaşıram, çox çətinlik çəkirəm bundan uzaqlaşmağa. Rusiyada yaşamışam. Bu vaxtı ilə Rusiyada yaşayan, oradan mən Heydər Əliyev kimi şəxsiyyətin arxasında durub Azərbaycana gəlmişəm. Mən dövlət qurucuğunun iştirakçısı olmuşam. Əfsus mənim başıma gələn məmurlar tərəfindən mənim başıma gələn oyunları prezidentimizə çatdıra bilmirəm. Prezidentimizə yazılan məktublar, yoldaşımın, mənim ailəmlərim, ailəmin üzvlərinin hamısının adından yazılır. Heç birisinə cavab verilmir. Mən hara gedim indi? Ona görə sizdən xahiş edirəm, cənab prezident. Məni Bakı şəhərinə gəlmişəm, sizə qonaq gəlmişəm. Allah qonaq. Məni qonaq saxlaya bilərsiniz.
Ne olsun, Allah qonağı, bir gün məni saxlaya bilərsiniz. Bir saat heç olmasa sizə qonaq olardım. Mən sözümü mühüm məsələlərdən ötürü sizi bir açıqlardım sözlərimi, dərdimi, sərimi açıqlayardım sizə mühüm məsələdən ötürü. Əfsus, mənə baxan yoxdur. Gəlmişəm Bakı şəhərində, qalmışam küçələrdə. Ailəm də qalıb orada ağlar vəziyyətdə. Yaman gündə xəstə, yoldaşım ağır xəstə. Özüm də xəstə idim, təzə ayılmışam. Səhətim imkan vermirdi mənim başıma bu oyunlar gəlib. 4 dənə böyük müraciətim olub, heç birisinə heç baxılmayıb. İndiyə kimi də elə qapalı qalır. Heç nə istəmirəm, mənim oğlumun şəhidliyi statusu heç olmasa bu özünə qaytarılsın. Gözəl oğul böyütmüşdüm. Adlı sanlı, idmançı, 3 dil bilirdi. İqtisadiyyat Universitetinin tarifi, ali savaddı.